Bəli, soyuyan havalar qış qayğılarını da özü ilə gətirir. Əsasən də dağlıq rayonlarımızda belə qayğılar daha çox nəzərə çarpır. Çünki bəzi kəndlərimizdə hələ də təbii qazın olmaması kənd sakinləri lap çətinə salır. Belə kəndlərdən biri də Qax rayonunun Qum kəndidir. İzləyək. Sakinlərin bəziləri odun tapa bilmədiklərindən belə çırp-çırpı ilə qışı başa vurmaq məcburiyyətindədirlər. Qum kəndində yay aylarında qaz problemi bir o qədər özünü bir uzə verməsə də, havalar soyuduqca kəndlini düşünməyə vadar edir. Çünki qışdan yaza çıxmaq üçün əməlli başlı vəsait tələb olunur. Yanacaq kimi bərk yanacaq növü olan odundan istifadə etmək lazımdır ki, odunun da bir maşını 300 manatdan baha başa gəlir. Nəzərə alaq ki, şimal-qərb bölgəsində şaxtalı qış günlərinin sayı çox olur. Ona görə də bir maşın odun qış fəslinə kifayət etmir. Ən azı 3 maşın odun lazımdır ki, bu da kəndliyə 1000 manatdan baha başa gəlir. Minimum 3 maşın odun istəyir bizə. Hələ bu arada biz balon qazından da istifadə edirik. Odun gətirə bilmirik. Aldığımız qaz balondakı sərf eləmirik. Odun yoxdur, qaz yoxdur, soyuqdur. Uşaqlar soyuqdan əsirlər. Odun tədarükü görə bilmirik, imkanımız yoxdur. Kəndin qaz problemi ilə bağlı Azəriqaz Tesisalat Birliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat katibi Eldəniz Vəliyev bildirdi ki, Sokar Azərqaz İstehsalat Birliyi cari ildə 114 kənd və yeni yaşayış massivinin qazlaşması prosesini həyata keçirir. Yəni, işlər yekunlaşmaq üzrədir. Növbəti il, yəni 2023-cü ildə 140-dan bir qədər artıq kənd və yeni yaşayış massivinin qazlaşdırılması nəzərdə tutulur. Sözü gedən Qax rayonu Qum kəndinin də qazlaşması 2023-cü ildə, yəni növbəti ildə qazlaşacaq ərazilərin yaşayış məntəqələri siyasına daxil edilib. İlkin Piranov, Nüşabə Hidayət qızı, Space, Qax.